Turaz Qartalı 2019 təlimlərinin rəsmi açılış mərasimi olub. Azərbaycan Respublikasının Müdafiə Nazirinin müavini, Hərbi Hava Qüvvələrinin komandanı Ramiz Tahirov və Türkiyənin Azərbaycandakı hərbi attaşesi Briqada Generalı İsmail Haqqı Kösəli Turaz Qartalı 2019 birgə taktiki uçuş təlimlərinin açılış mərasimində iştirak ediblər. Ramiz Tahirov təlimlərdə iştirak edən şəxsi heyəti salamlayaraq Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin Azərbaycan ordusuna göstərdiyi diqqət və qayğını xüsusi qeyd edib. Keçirilən təlimlərin əhəmiyyətini vurğulayıb. Komandan bunun hərbi gücümüzün daha bir nümunəsi olduğuna diqqətə çatdıraraq, təlimlərin hər iki ölkənin ordularının təcrübə mübadiləsində mühüm rol oynadığını bildirib. Təlimlərin Azərbaycanda keçirilməsinin vacibliyini vurğulayan Briqada Generalı İsmail Kösəli qürur hissi keçirdiyini bildirərək, son illərdə bunun artıq ənənə halını almasını qeyd edib. Hərbi attaşe təlimlərin başlanması ilə əlaqədar iştirakçıları təbrik edib və döyüş aviasiyasının uçuşlarının yüksək səviyyədə keçirilməsində onlara uğurlar arzulayıb. Açılış mərasimində Pakistan ordusunun nümayəndələri də iştirak ediblər. Sonra təlimlərin məqsədi şəxsi heyətin hazırlığı, yerləşməsi, cəlb edilən qüvvələr, icra edilən tapşırıqlar, aviasiya vasitələrinin uçuşu və istifadəsi barədə məlumat verilib. Artıq 5 ildir ki, Azərbaycan və Türkiyə respublikaları arasında Turaz Qartalı birgə taktiki uçuş təlimi keçirilir. Bu təlimlərin nəticəsində biz düşmənin hava hücumundan müdafiə şəraitində aviasiyanın tətbiq etmə üsullarını məşq etdirir, müasir silah və texnikanın tətbiq qaydalarını öyrənirik. Bugün itibarilə başlayacağımız görevlərdə bizlərə sağlanan bu dəyərli eğitim imkanını görev etkinliği ve uçuş emniyeti ön planda olacak şekilde icra edeceğimizden ve tek millet, iki devlet olarak dosta güven, düşmana korku salacağımızdan emin olabilirsiniz. Xatırladaq ki, Azərbaycanla Türkiyə arasında illik hərbi əməkdaşlıq planına əsasən keçirilən Turaz Qartalı 2019 birgə taktiki uçuş təlimləri sentyabrın 2-sindən başlayıb. Təlimlərdə MiG-29, F-16, Su-25, P-235 kasa təyyarələri, Mi-35, Mi-17, Sikorsky, UH-70, CH-47 Chinook və Atak helikopterlərindən ibarət 30 ədək aviasiya vasitəsi iştirak edir. Təlimlərdə Azərbaycan və Türkiyə hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri və quru qoşunlarının aviasiya vasitələrinin müştərək fəaliyyətinə planlaşdırılması, əməliyyatların keçirilməsi üzrə qarşılıqlı fəaliyyət, döyüş uzlaşması imkanlarının öyrənilməsi, axtarış xilas etmə tədbirlərinin icrası, havadan zərbələr endirməklə yer hədəflərinin məhv edilməsi və digər tapşırıqlar yerinə yetirilir. Təlimlər sentyabrın 16-sına dək davam edəcək.